Qəbizlik olan insan bir neçə səbəbdən bədbəxt olur. Həm bağırsaqları təmizlənmədiyi, həm də serotonin sintezinin dayandığı üçün. Bu sözləri rusiyalı həkim mütəxəssis Ruslan Maskutov deyib. Həkim əlavə edib ki, xoşbəxtlik hormonu olan serotonin bağırsaqlarımızda istehsal olunur. Həkim məsələ ilə bağlı öz təcrübəsini də bölüşüb. O deyib ki, baş ağrısı, apatiya, depressiya və həyata qarşı marağı olmayan bir pasiyenti uzun müddət nevroloq müalicəsi alsa da heç bir irəliləyiş nəzərə çarpmayıb. Həkim Maskutova müraciət etdi. Mədə bağırsaq traktında problem aşkarlanıb. Qəbizlik müalicəsindən sonra xəstənin baş ağrıları keçib və tədricən depressiv vəziyyəti, daimi kədər hissi də aradan qalxıb. Xanım o qədər gözəlləşib və cavanlaşmışdı ki, bir neçə həftə sonra o təkrar müayinəyə gələndə tanımadım deyə həkim fikrini tamamlayıb.